Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Əməkdar artist sahibi Əhmədova vəfat edib. Xəbər verir ki, bu barədə onun yaxınları məlumat yayıb. Məlumata görə Əs Əhmədova bugün 68 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Əhmədova sahibi Əliqulu qızı 1956-cı ildə Ağcabədi rayonunun Hacılar kəndində anadan olub. Opera səhnəsində ilk ifa etdiyi obraz Əmma Qumayevin Şah İsmail operasından Ərəb Zəngi obrazı olub. Elə ilk gündən sahibə xanımın özünə məxsus tərzdə və yüksək peşəkarlıqla ifa etdiyi bu obraz tamaşaçıların yaddaşında bugünə qədər də böyük iz buraxıb və haqlı olaraq da səhnəmizin Ərəb Zəngisi adını qazanıb. 2006-cı il əməkdar artisti fəxri adına layiq görülüb.